Məni unutmayın, yad edin hər an. Qəbrimi bəzəyin yaz gələn zaman. Bənövşə tək ömrüm az oldu mənim. Ətrimdən doymadı anam. Neyləyim? Böyük Vətən müharibəsində öz canı hesabına bizi Qarabağımıza qovuşduran iqidlərdən biri idi Sübhan. Əbdürrəhmanlı Sübhan 1992-ci ildə oktyabrın 18-i müstəqillik günündə Bakı şəhərində dünyaya göz açıb. O, əslən Şamaxılı idi. İkinci Vətən müharibəsində oktyabrın 2-si neytral zonadan öz döyüş yoldaşını çıxartmaq istəyərkən başından snayperlə vurulub. Oktyabrın 7-sində 2-ci Fəxri Xiyabanda dəfn edilib. Milli orduda kəşfiyyatçı olan Sübhan 3 il Bakıda işləyib. Daha sonra 5 il Beyləqanda quru qoşunlarında gizir vəzifəsində çalışıb. Məzarın nurlu olsun vətən oğlu. Şəhadəti mübarək. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi. Tək ağlama canım.